Selam. Erzi olsun. Vallahi bilmiyorum. Like mı hiç denem misiniz? Düzemelli bir subscribe falan denem misiniz? Ben de küstüm oynamayacağım diyeceğim ki o da olmur. Erzi olsun. Ciddi değilim. Lütfen ola bu videolar like ile subscribe ile. O bizim müşterilerinde dostumuz var, burada da YouTube işleri öyle. Ramin de hanımı turunu azdı, Ramin Maragali. Olağın da videolarına bakın. Sabahdı valla. Arz edeyim hükümet izleyici. Yağış yağıbdı. Kutulub. Biz de evde kalmıştık, bu da xerə çıxdıq dedik. Yol gedik, sizinle de bir söhbət edeyim. Baxırdım bu Türkiye'nin televizyonlarına. CNN3'de. Neçen döktü möktü çağırıb lan bəs də məsələn 40-50 bundan bax burada danışı olublar Amerikada filan. O adamlar oraya gətdilər yetirdilər Amerika şey oldu bölündü neçə dənə əyalət zadı ayırdılar. Elə bir ayrışma var filan müsəlmanlar da burada elə bir vəzlədilər ki Allah göstərməz. Bilmirəm bu Amerika düşmanlığı. Türkiye'de niye bir belendi? Bir taraftan da İran sevgisi. Bir de mesela İran İran'dan da programıza cürlüyen daha. Eğer cürlüler de yani bir de mesela müşterek nefede durur gedi İran'a. Bir de təcrüb edilir, bir hoşluğuna gelir. Bəh, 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 bəh. Nem, her şey de ucuz da çırıl cevabına yedik onu filan herhalde. Heç kese soğuşmuyor ki. Baba, İranlı bədbəh. Mesela bir ay işdir. Neçə hov qalır ki, çılov kebabı bələndirsən, bəh boş yəncə, hər şey ucuz. Bilmirəm bu müsəlmanlar niyə bu Amerikada bir bələn qıflətdədirlər da. Deyir, elə pis fəzdədirlər ki, bu CNN3-də deyir. Hamının yanı vəzi xərab idi, hamı da bekar. Yəni, qutulub, mən elə inanın, yavaş-yavaş şükürək duram, iltica edəyəm, qayədim gedəm. Türkiyəyə də, deyəm ki, ay baba. Orada biz müsəlman olduğumuza görə bilmirsiniz ki, bizim başımıza nə gəlir. Doğudan yana bu tərz təfəkkür, bu fikir ki, Türkiyədə var. Çox əcaib bir şeydir, mən əslən anlaya bilmirəm. Yəni, elə məsələn bilsən nə cürdür? Elə bir ki, bir dənə böyük fəzilətdir ki, hər kəs orada o televizyonda bir Amerikaya yaman deyəcək. Hər şeyi məsələn Amerikaya bağlayacaq. Qardaşım, əzizim, külüm, dədəm, nənəm, gedin ölkəyizdə, bilmirəm ki, nə deyim siz axı, Amerika ilə nə dərdiyiz var sizin, bu İsrail ilə nə dərdiyiz var sizin, niyə bu dünya güclərini çəkisi gətiriz Türkiyənin üstünə, o da deyir olsun, nəcə cəzalandıraram, deyir gedirəm, bölücü kürdə, bildin necə deyirəm, bölücü kürdə silah verirəm, təhcizat verirəm, biləsin mediatik təqviyyət edirəm, o da gələr sənə canıyan oxuyar. Sənə də eləyəməz, vurasın şertifiyyət edirsin ki, deyir, Qərbi Azərbaycanı, Güney Azərbaycanda mənimki deyir. Oradan sən əmniyyətin təhdid edirəm, oradan sən filan edirəm, bilmək edirəm. O arada da biz kötəyin yiyirik. O qardaşım, sən məsələn, bu İsrail'e niyə yaman deyirsən? Bu xavər miyanədə sən İsrail'e bir mal satsan, bir şey eləsən, pis olar, ticaret eləsən, pis olar, yaman deyirsən. Bu neçə ildə AKP gəlibdir bu İsrail'e bu qədər yaman deyir? Bunun mənfəəti o ölkəyə nə olubdur? Harada belə çox xoşallanıbdır bu millət? Belə bir şey yoxdur ki. Bu bizim bir millətçilərimizə də sıçrayıbdır. Bizim bir şey millətçilərimiz belə otururlar orada. Bir də İsrail belə oldu, Amerika elə oldu. Ölkücü şeydir. Qardaş, ölkücülük qaldı Türkiyədə. Siz öz fikrinizdə olun. Bizə layiq, urfi bir dənə dövlət lazımdır. Dünya ilə dostluq ola. Amerika ilə dostluq edəcəksən, İsrail ilə dostluq edəcəksən, Avrupa ilə dostluq edəcəksən. Hara gedirsən, çıxırsan. Çini yamanlısan, Rusiyanı yamanlısan, Almanı yamanlısan, Fransanı yamanlısan. Sən oldun Cümhur İslamı da. Biz demokrat ölkələrlə dostluq eləyəcəyik. Qeyri-demokrat ölkələrində dedi, quyruğunu ayaqlamayacaq.
Bir seyir de milli faallarımız otururlar işi peşe daha fakat mesela İlham Aliyev'i Yaman demek. Bizim vazifemiz de İlham Aliyev'i Yaman diye. Bizim torpağımızın bir parçasında bir tane devlet var. O da pisten, yakçıdan o de. Biz intikad edebildik ama niye Yaman değilsen baş yandılarım. Ya bu Yaman demekten sen Aliyev'in ne geçecekti? Milli harekete ne olacaktı? Yani bu biz düzdür devlet olmamışız. Ama bir tane hareket ki ile bizim de dünya güclerine ihtiyacımız var. Bizim de dostumuz geliyorlar. Niye başımızdan açsınız bu dostluğa? Niye düşmana tabir edersiniz? Biz Türkiye'nin iç işlerine, Azerbaycan'ın iç işlerine müdahil etmemeliyiz. Biz vazifemiz de Amerika'ya, Avrupa'ya, Yaman'a. İntikad ederiz. Ama da bu hatta yok. Bizim hareketimizi tabir edip ve bir tane ziddi Amerika'ya hareketi. Niye? Mesela Türkiye'de filan cestin ödeyecek şimdi. Hangi televizyonu atsan Türkiye'ye Yaman deyir. Aha bu Türkiye'ye Yaman demekten en iyice ne cevapti? Bunlar yani önemli meselelerdiler. Bunlara dikkat edemeliyiz. Yoksa öyle hal-ı ruzumuz budur da. Görürsen, görüntüler ne kadar pişrefteydi. Ne kadar sahaplığa var, ne kadar filan, düzdür. Onların menafiyi, bir seri güc odaklarını təqviyyət edir, onlara yaxcıdır. Ama biz danışımızı bacarsaq, biz rəftarımızı bacarsaq, biz eləyə bilsək ki, bir dənə siyasət aparaq qabağa kimi milli siyasət olar, düz siyasət olar, lazım da bu qədər düşmənçarlıq eləyək. O milletinle, o milletinle. Biz işimizi aparaq, qabağa aparmalıyız. Bizim düşmanımız var. Biri Fars faşizmi. Bizim var olmağımıza belə müştəridir. Zəhrəsiz edir bizdə. Bir də işgalçı Kürt hərəkətləri, teröristi qrupları. Güney Azərbaycanda işgalçı terörist erməni də Şumal Azərbaycanda. Bizim bu iki dənə, üç dənə məsələdən sonra ayrı məsələmiz yoxdur. O biri məsələdə təfərrüatdır. Bu bir. Ondan sonra bizim bu iki dənə, üç dənə televizyonumuz var. Bir chatbot bir mediamız var. Onu da adamlar cəhərlə məsələn şəxsi məsələlərini çəkirlər. Milli hərəkətin məsələlərini təqdir edirlər. İki üç qardaşdır. Biri-birinə sözü xoş gəlməyib, filan eləməyibdir. Qardaşım, bunu niyə çəkisiniz? Belə bu səhnəyi ümumiyyə. Bu doğru işdir, ki, bu şəraitdə. Adam deyir ki, işdə, xaricdə olan milli fəallar %90-ı, məsələn %99-ı xaindir. Qardaş, qoy, mən sizə sayım da, neçədən Avrupa'da, neçədən Amerika'da milli fəal var. Elə hamısı olan 100 nəfər. Elə qardaşım, təhbəs onda sən bir dənə sən xain dərsən. Onda sən o ətrafında 5-6 nəfər var. Olay da bax, xaindir ədə. Belə dərsə daha hardan verirsən, qurban olum sən. Hər halda, çox da yormayayım sizi. Feylən budur ki var. Allah sizi var eləsin. Çox sağ olun, təşəkkürlər.